hanımlar ve cenablar. Bugünleri qeyd etməyimizde sözsüz ki şehitlerimize, gazilerimize borcluyum. Onların ruhunu Azerbaycan dövlət himninin sədaları altında anacağıq ve daha sonra ise güzel günümüze, gecemize start vereceğiz. Respublikanın emektar artisti Elza Seyidcahan. Bu aile bize o kadar azizdi ki çoktandır neçə illərdir sanki bizim de doğma ailemize çevrilir. Özel bir hanım, ecazkar, füsunkar. Xahiş edirəm bütün operatorlarımız diqqətlə bu gözəlliyi yaradan yaradıb maşallah çəksin. Lətifə Soyuz, Azərbaycan Dövlət Filarmoniyasının solisti. Əgər sən olmasaydın bu xəzanı ömrümdə, həyatımda sənin yerin. Diqqətlərimiz ora, ikinci mərtəbəyə. Ürəyə ora. Televiziyasının solisti, Respublikanın emektar artisti Rəşad İlyasov. Buyurun. Teşekkür ederim, çok sağ olun. Güzel alkışlarınız için minnettarım. Hacı mənim dedi ki, o sonda sen de böyle deyik. O bak, az solistler çıkardılar, gözlüyle gözlüyle sahnenin axırında az solistler çıkardılar. Dedi, bugün de az solist məni eləmişsiniz de, çok güzel. Teşekkür ederim ki, davetinize göre ay hacı, inşallah toylarında görüşeyim. Daha neçə hoş günlerinde görüşeyim bu ailenin, bu sulaylarının. Mən sənin bir dostun kimi istedim bütün gelen qonaqlara. Səmin müqəddən təşəkkürlüyü bildirim ki, bu çətin dövrdə vaxtlaşdılar, gəldilər, iştirak elədilər. Yenə deyirəm, çox gözəl bir atmosfer var burada, av hava var burada. İnşallah toyunda bu av havanı Allah qoysa davam edəyəm.